Salam əziz izləyicilər. Bu gün sizinlə dilin test toplusundan quantifiers, yəni kəmiyyət bildirən sözlər mözusuna aid test izahlarına nəzər salacağıq. Başlayaq. 1-ci sual. Choose the correct variant. Düzgün variantı seçirik. Biz quantifiers mövsuna baxanda, ümumiyyətli kəmiyyət bildirən sözlər mövsuna baxanda, əsasən, yəni boşluq, yəni nöqtələrdən sonraki sözümüzün, yəni burdakı sözümüzün, ismimizin sayıla bilən, sayıla bilməyən və ya tək cəm olmasına diqqət yetiririk. Daha sonra buna, yəni birinci buna baxırıq, daha sonra özündən, yəni nöqtələrdən, boşluqdan qabaqki sözümüzə baxacağıq. Birinci baxırıq ki, people sözümüz sayıla bilən cəmisində. Cəmahat insanlar deməkdir. Biz cəmahat insanlar sözü ilə a lot, a little işlədə bilmərik. Çünki a little sayıla bilməyən isimlərlə işlənir, a lot isə özündən sonra isim tələb eləmir. Qalda geriə A, E, C variantları. A, E, C variantlarını indi baxırıq ki, hər üçündən sonra da people gələ bilər. Amma nöqtələrdən öncəki only ifadəmiz, yəni onlydən sonra yalnız ya only a few və ya only a little ifadəsi gələ bilər. Only a little-dan sonra sayılabilməyən isim gəlir, only a few-dan sonra isə sayılabilən cəm isim gəlir. Yəni doğru cavabımız ancaq A variantı ola bilər. İkinci sual, choose correct variant. Yenə də düzgün variantı seçirik. Baxırıq ki, yenə də nöqtələrimiz var. Nöqtələrdən sonra gələn ismimiz Mr. X cəmdədir. Cəmdə olduğu üçün biz burada e, a little variantını silərik və much variantını silərik, çünki a little və much özündən sonra sayla bilməyin isim tələb eləyir və elotus silirik çünki elot da özündən sonra isim tələb etmir. Baxırıq ki, nöqtələrdən öncəki ifadəmiz only idi və əvvəl dediyimiz kimi only özündən sonra ya only a little ya da only a few ifadəsini alır. Təkcə few ala bilmədiyinə görə E variantını da silirik. Doğru cavabımız B variantıdır. 3-cü sual Yenə də baxırıq ki, düzgün variantı seçirik. Nöqtələrdən sonra gələn sözümüz nədir? Baxırıq, təkdədir, sayıla bilməyən isimdir. Flour, flour un um deməkdir. Un sözü sayıla bilmir təbii ki. Sayıla bilmədiyi üçün birinci boşluqda özündən sonra "many" işlədə bilmərik. Çünki "many"-dən sonra hər zaman cəm isim gəlməlidir. Biz baxırıq ki, "was the". Nöqtələr, "flour in the sack". Qisədə Nə qədərsə un vardırmı demək istəyir. Yəni biz burada söhbət undan getdiyinə görə ikinci cavabımızda da ancaq una aid. Yəni bu ikinci cavab, əgər yuxarıdakı sözümüz cəm olsaydı, cəmə aid cavab verəcəkdi. Tək olduğuna görə təkə aid cavab veririk. Və təbii ki, burada bir only ifadəmiz də var. Only ilə bayaq da dediyimiz kimi only ya if-yunla işlənir, ya da ki a little dan işlənir. Burda da sadəcə a little ifadəsi var və sayılabilmeyen təkisim olduğu üçün də a little götürürük. 4-cü sual, choose a correct verb. Variant. Düzgün variantı seçirik. Yenə baxırıq. I didn't want. Nöqtələr soap. Soap sayılabilmeyen təkisimdi. Yəni sup deməkdir. Biz bilirik ki, maddə, maddə halında olan e, heç bir şeyi sayıla bilmir. Sayıla bilmədiyinə görə burada few if you və many variantlarını çıxırıq. Çünki many if you fiu-dan sonra hər zaman nə gəlir? Cəm isim gəlir. Qaldı match və allot. Allot variantını da çıxırıq, çünki bayaq da dediyimiz kimi allot-dan sonra isim gəlmir. Bir də nə qaldı? A variantı, match. 5-ci sual. Choose the correct variant, düzgün variantı seçirik. Did you get notifications information about the event? Nöqtələrdən sonra gələr sözümüz. Baxırıq ki, information, information təkdə olan, sayılabilməyən isimdir. Məlumat deməkdir. Təkdə olduğu üçün, sayılabilmədiyi üçün özündən əvvəl heç vaxt many, if you, few gələ bilməz. Və lot-dan da sonra bayaq da dediyimiz kimi isim gəlmir. O ona görə də doğru cavabımız B variantıdır. 6-cı sual Yenə də çözüək correct variant, düzgün variantı seçirik. Margaret has notes. Time to prepare for her first entrance exam. Baxaraq ki, nöqtələrdən sonra gələn söz time sözü, yəni zaman sözü, sayılabilməyən isimdir, təkdədir. Təkdə olduğu üçün də yenə də if you getdi, many getdi. D variantı few getdi, çünki Few və menidən sonra hər zaman cəm isim gəlir. Bir də burada B variantı allot getdi. Çünki allotdan sonra heç vaxt isim gəlmir. Ona görə də doğru cavabımız enough. Enough kifayət qədər deməkdir. Margaret has enough time to prepare for her first entrance exam. Margaretin də kifayət qədər vaxtı var idi ki, öz giriş imtahanlarına hazırlansın. Burada artıq kifayət qədər vaxt mənasında. Biz bilirik ki, inafdan sonra hər zaman isim gəlir. 7-ci sual. Çözək correct variant, üskün variantı seçici. Tom has already earned . money to buy a car. Burda baxırıq nöqtələrdən sonra gələn sözümüz money, pul, sayla bilməyən tək isimdir. Tək isim olduğu üçün də Few getdi, if you getdi, many getdi. Çünki few, a few, manydən sonra hər zaman nə gəlir? Cəm isim gəlir. Və bayaq da dediyimiz kimi D variantı allot getdi, çünki allotdan sonra isim gəlmir. Bir də nə? A variantımız qalır. Enough, yəni kifayət qədər. Enoughdan sonra hər zaman isim gəlir. Cəm isimdə ola bilər, tək isimdə ola bilər, fərq etmir. Amma enoughdan sonra hər zaman isim gəlir. 8-ci sual. Choose the correct variant, yəni düzgün variantı seçirik. Only. Nöqtələr. Basketball matches were held last month. Burada bir balaca e, fərqli məqam var. Bu fərqli məqam odur ki, basketbol maçları, oyunları Təkcə basketbol sözü olsaydı biz bunu sayıla bilməyən isim kimi götürəcəydik. Amma burada sözümüz birləşmə formasında verilib. Yəni basketbol oyunları. Söhbət də oyunlardan gedir. Oyunlar sözü cəmdə olduğuna görə mütləq biz bura cəmə aid bir şey qoymalıyıq. Yəni little, much getdi. Elot isə özündən sonra isim tələb etmir deyə getdi. Qaldı B və D variantı. Və yenə də baxırıq ki, burada nə var? Only var. Only-dən də sonra only if you işlədə bilərik. Təkcə only few ifadəsi yoxdur. 9-cu sual. Choose a correct variant. We spent only ______ days at the seaside. Yenə də baxırıq. Nöqtələrdən sonra gələn sözümüz deyis, günlər cəmdədir. Cəmdə olduğu üçün much getdi, a little getdi. Çünki much və a little özündən sonra yalnız sayılabilməyən təqsim götürür ə baxdıq ki, D variantında da allot var. Allotdan sonra isim gəlmir. B və Y variantı qaldı. Only ifadəsi olduğuna görə burda only if you ilə ancaq götürə bilərik. Only if you olmur. Yəni sadə artikldan işlədə bilər. 10-cu sual. Do you take nöqtələr? sugar with your tea? Və xəreki nöqtədən sonra gələn sözümüz şuqə, şəkər tozu deməkdir. Şəkər, qənd fərqi mənasını tərcümə eləyə bilərik. Şəkər sözünü sayılabilmədiyi üçün biz baxırıq burada many və few variantlarını silir. Çünki many və few variantı özündən sonra gələn ismi mütləq cəmdə istəyir. Ona görə də doğru cavabımız üçüncü, yəni little bir də dördüncü match götürə bilərik. Do you take little sugar və ya do you take much sugar? Sən az şəkər istəsən və ya çox şəkər istəsən çayında bu iki variantı götürə bilərik. Bu da B variantı eləyir, doğru cavab. 11-ci sual. Zeton is ancient. Şəhər qədimdir. There are nöqtələr, old. Yəqin ki, burada buildings sözüdür. Sadəcə yaxşı düşməyib. Mən sizin üçün yazmağa çalışıram. Old buildings there. There ifadəsi, yəni burada cəm işləndiyi üçün nöqtələrdən sonra gələn sözümüzdə də cəm var və cəm də olduğu üçün biz buraya much, a little ifadəsini qoya bilmərik. A lot is özündən sonra isim tələb eləmir, qaldı B və D variantı. Baxırıq ki, there a lot of old buildings there və ya there few old buildings say. Hər ikisi doğru ola bilər. Amma bu cümlənin doğru, yəni variantını seçmək üçün özündən qabaqki birinci cümləyə baxırıq. The town is ancient. Şəhər qədimdir. Şəhər qədimdirsə, burada bir neçə köhnə bina olar, yoxsa ki, çoxlu köhnə binalar olar? Təbii ki, qədim şəhərdə çoxlu köhnə binalar olar. Ona görə də D variantını biz götürürük doğru cavab kimi. 12-ci sual, yenə choose correct variant, düzgün variantı seçirik. Baxırıq ki, burada only nöqtələri. Tourist say here. Onlydən sonra gələn sözümüz, yəni tourist sözümüz cəmdədir. Cəmdə olduğu üçün biz burada much, a little, işlədə bilmərik. A lot özündən sonra isim tələb eləmir. Qaldı few, few only ifadəsi olduğuna görə də sadəcə few-nu götürə bilərik. E variantı səhv olur. 13-cü sual, choose correct variant. We have very . noktələr money left. Baxırıq ki, nöqtələrdən sonra gələn sözümüz money sözü sayıla bilməyən tək isimdir. Zaten sayıla bilməyən isimlər hamısı təkdir, amma yenə də deyirəm ki, uşaqlar heç birisə çaşdırmasınlar. Money sayıla bilməyən isim olduğu üçün few a few və many ifadələri. Səfariyyətə çünki few, a few, many-dən sonra gələn isimlərimiz mütləq-mütləq cəm də eşdənməlidir. A lot isə özündən sonra isim tələb eləmir. Qaldı bir də nə? D variantı. We have very little money left. Bizim çox az pulumuz, çox az qalıb. 14-cü sual. Choose the correct variant. Düzgün variantı seçin. They received. Onlar qəbul ediblər. Nəyi qəbul ediblər görək. Nöqtələr. Information sözünə baxırıq. Information bəğdə dediyimiz kimi sayıla bilməyən isimdir. Sayıla bilməyən isimlər həmişə təkdə işlənir. Əgər sayıla bilmirsə bir isim o article qəbul eləyə bilmir və cəm şəkilçisi qəbul eləyə bilmir. Burda deməli an safedir. Many özündən sonra həmişə cəm qəbul eləyir. Information isə sayıla bilmir deyə cəmləşə bilməz. If-dən də da sonra həmişə cəm şəkilçisi qəbul etməlidir. Yenə information sayıla bilmədiyi üçün if-unla da işlənə bilməz. Baqaqdan bəri dediyimiz kimi, a lot özündən sonra e, isim qəbul eləmir. Sadəcə a lot of information olsaydı düz ola bilərdi, amma təkcə a lot özünə sonra isim qəbul etmir. much information Maç özündən sonra hər zaman sayla bilməyən isim qəbul edir. Ona görə də doğru cavabımız E variantıdır. 15-ci sual. Choose correct variant, düzgün variantı seçirik. She had noctelar luggage and she could carry it without anybody's help. Onun nöqtələr veşi var, yükü var. Bu yük sözü, yəni luggage sözü sayla bilməyən isimdir. Sayla bilməyən digər isimlər kimi təkdədir təbii ki. Ona görə də if you feel Many ifadələri yanlışdır çünki few, few, many özündən sonra həmişə cəm qəbul edir. Bir də burada g variantı allot çıxırıq çünki allot özündən sonra isim tələb etmir. Qaldı b variantı she had little luggage, onun çox az bir vəşi var and she could carry it without anybody's help. O oh, heç kimin, yəni köməyinə ehtiyac duymadan bunu daşıya bilər. 16-cı sual Yenə düzgün variantı seçirik. Is there any honey in the jar? Baxırıq ki, burada hani, yəni ismimiz, başqa isim varmı? Bir dənə banka sözümüz var. Bu da, yəni e, bizim bankada deyir, bal varmdırmı, heç bal varmdırmı? Yəni söhbət baldan gedir. Bal sözü də sayılabilməyən isimdir. Sayılabilməyən olduğu üçün biz burada few-nu, few-nu və many-ni işlədə işte bilmərik. C variantında bir səhvlik var. Nədir? Baqdan dediyimiz kimi only özündən sonra a little ya da a few ifadəsini ala bilər. A e olmadığı üçün C də səhvdir. Doğru cavabımız nə qaldı? A variantı. Is there any honey in the jar? Yes, there is a little. Dir heç bankada bal vardır, bal qalıb. Yes, there is a little. Bəli, biraz vardır. 17-ci sual choose a correct variant, bu ki variantı seçilir. How much water? İsmimiz nədir? Water. Su. Su sayıla bilməyən isimdir. Sayıla bilməyən isim olduğu üçün təbii ki, aşağıda da nöqtələrdən sonra yenə də water sözü gəlib, sayıla bilməyən isim gəlib. Burada many, if you, few variantlarını çıxırıq. Qaldı A və D variantı. D variantı a lot özündən sonra isim tələb eləmir, amma A variantı a lot of A lot of ifadəsi həm özündən sonra sayla bilməyən isimlə işlənə bilər, həm də cəm isimlə işlənə bilər. Məsələn, a lot of books da deyə bilərəm, a lot of water də deyə bilərəm. Çoxlu kitablar və ya çoxlu su. Yəni hər ikisi ilə də işlənir. Növbəti sual, yenə də düzgün variantı seçirik. How much butter is in the fridge? Başarı ki burada bizim ismimiz Batadı, hamaç bata. Elə maçın özündən biz başa düşürük ki, artıq burada sayılabilməyən ismidir. Bata özü yağ deməkdir. Deyək ki, soyucuda soyucuda nə qədər yağ qalıb. E, yağ sözünlə də biz ancaq, yəni ikinci tərəfdə də nöqtələrdən sonra yenə batə yağ sözüdür. Yağ sözü ilə sayla bilmədiyi üçün few, few və many sözünü ifadələrini işlədə bilmərik. A lot da yenə deyirəm özündən sonra isim tələb eləmir. Bir dənə qaldı D the variantı. There is a lot of butter. Çoxdur yağ yəni. 19-cu sual. Cavabı correct variantdır. Üçün variantı seçirik. There was nöqtələr votə. Baxırıq ki, bayaq dediyimiz kimi votə sayıla bilməyən isimdir, təkdədir. Many getdi, if you getdi, few getdi. Çünki few, many, if you-dan sonra cəm isim gəlir hər zaman. A lot-dan sonra isə isim gəlmir. Bir dənə qaldı D variantı. 20-ci sual, düzgün variantı seçirik yenə də. Has a child eaten. Nöqtələr. Butter at breakfast. Butter sözünü bayaq da dedik yağ deməkdir, sayılabilməyən isimdir. Sayılabilməyən isimlərlə də many və few işlənmir, çünki many və few özünə sonra gələn isimlərlə işlənir. Qaldı geriyə much və little. 1 və 4 doğru cavabımızda D variantıdır. 21-ci sual. Çözü korrekt variant, düzgün variantı seçirik. Have you spent. Nöqtələr. Money on books. Baxır ki, nöqtələrdən sonra gələn sözümüz money, pul sözüdür. Pul sözü sayılabilməyən isimdir sayıla bilməyən isimlər meyni və f uyğunla işlənə bilməz çünki meyni və f uy özünə sonra cəm tələb eləyir qaldı geriyə 1 və 4 much və little bu da doğru cavabımız b variantıdır digərlərinin üzərinə xətt çəkirik 22-ci sual. Yenə düzgün variantı seçirik. Baxırıq ki, burada cümləmizdə the aren't. Nöqtələr interesting articles in today's newspapers. Baxırıq, felimiz cəmdədir. Cəmdə olduğu üçün nöqtələrdən sonra gələn ismimiz də həmçinin cəmdədir. Cəmdə olduğu üçün də biz bura much, a little və yenə də too much işlədə bilmərik. Çünki matchdan və a little-dan sonra hər zaman hər zaman sayla bilməyən isim gəlir, onlar da təkleşdirilir və a little özündən sonra isim tələb eləmir. Bir dənə geriyə qaldı, a variantı many interesting articles, çoxlu maraqlı məqalələr. 23-cü sual. They aren't nöqtələr, books left on the table. Yenə baxırıq nöqtələrdən sonra gələn sözümüz e, cəmdədir. Sayıla bilən isim də həmçinin də cəmdədir. Ona görə də a little much, too much variantlarını silirəm çünki bunlar özündən sonra sayılabilməyən isim tələb eləyir. Qaldı geriyə many və alot, alot isə özündən sonra isim tələb etmir. Bir dənə many ifadəmiz var. The aren't many books left on the table. 24-cü sual, yenə çöze korrekt variant, düzgün variantı seçirik. The are. Nöqtələr interesting things to enjoy. Baxırıq felimiz cəmdədir və ismimiz də cəmdədir. Cəmdə olduğu üçün a little, much və a lot-u çıxırıq çünki much və a little özündən sonra sayılmayan təqsim tələb eləyir. a lot is özündən sonra isim tələb etmir. Bir dənə qaldı only few və many ifadələri. Burda only few ifadəsi də yanlışdır. Nə üçün? Çünki artiklı yoxdur. Only few olmalı idi. Bir dənə doğru cavab E variantı qalır, many-dir. 25-ci sual, çözə korrekt variant, düzgün variantı seçirik. There was. Nöqtələr time, time sayılabilməyən tək ismidir. Time vaxt deməkdir, zaman deməkdir. Biz bilirik, e, sayılabilməyən isimlərlə if, many və few işlənə bilməz, çünki bunlar özündən sonra cəm də olan isim tələb eləyir və lots isə özündən sonra isim tələb etmir. Bir dənə qaldı A variantı. Diabol match time çoxlu vaxt var idi. Tusincabace problem problem haqqında düşünmək üçün çoxlu vaxt var idi. 26-cı sual. These houses have nöqtələr balconies. Baxırıq ki, burada nöqtələrdən sonra gələn sözümüz balkonlar, yəni eyvanlar sözü cəmdədir. Cəm də olduğu üçün much, not much, a little, very much çıxırıq çünki bu maçlardan hamsından sonra sayla bilməyən isim gəlir, onlarda təkdə olur və little-dan sonra da həmçinin sayla bilməyən isim gəlir, təkdə olur. Bir dənə qaldı nə? E variantı No Balcanis. Bu evlərin, deyir, balkonları, evalları yoxdur. 27-ci sual. Choose correct variantüsün variantı seçirik. We made nöqtələr. Stops when we went to the sales by car. Baxaraq ki, nöqtələrdən sonra gələn sözümüz stopsdur, dayanacaqlar, dayanacaqlar sözü cəmdədir, təbii ki. Cəmdə olduğu üçün biz bura much, a little işlədə bilmərik, çünki much və a little-dan sonra hər zaman sayılabilməyən isim gəlir və a lot da işlədə bilmərik, çünki a lotdan sonra isim gəlmir. Bir dənə qaldı be və d, var d variantı. D variantı səhvdir nə üçün? Çünki each hər deməkdir. Hərdən sonra hər zaman tək isim çıxdana bilər. Məsələn, each stop olsaydı düz olacaqdı. Amma each stops hər dayanacaqlar deyə bilmirik. Hər dayanacaq deyə bilərik. Doğru cavab B variantı. If you stops. 28-ci sual. Choose the correct variant, düzgün variantı seçirik. The red apples on the plate. Baxırıq ki, nöqtələrdən sonra gələn sözümüz apples, almalar deməkdir. Bu da cəm də işlənib. Cəm də işləndiyi üçün a little, a lot və much işlənə bilməz, çünki a little və much hər zaman özündən sonra sayılmayan isim istəyir, amma a lot özündən sonra isim istəmir. Qaldı a və e variantı. E variantı da səhvdir, nə üçün? Çünki very-dən sonra heç bir zaman artikl işlədə bilmərik. Ona görə doğru cavabımız if you. If you apple some of plate. Boş qabın üstündə bir neçə almalar vardır. 29-cu sual. Çözü karakter variant, düzgün variantı seçirik. Baxırıq I have got. Nöqtələr. Good news for you. E, nöqtələrdən sonra gələn sözümüz news sözüdür. Yəni ismimiz. İsmə baxırıq ki, news xəbər deməkdir və sayıla bilməyən isimdir. Sayıla bilməyən olduğu üçün biz onunla nə article işlədə bilərik? Nədəki cav şəkilsi işlədə bilərik? Ona görə də burada B variantı səhvdir. Y variantı səhvdir, çünki sayıla bilmirsə, biz onu cəmləşdirə bilmiriksə, biz onunla miqdar sayıları da işlədə bilmirik, həmçinin bir dənə xəbər deyə də bilmirik və a few və many ifadələrini də işlədə bilmirik, çünki a few və many kəmiyyət bildirən sözləri özündən sonra yalnız cəm şəkilçisi qəbul edir, cəmdə olan isim tələb edir. Bir dənə qaldı A variantı. A lot of Elə bir kəmiyyət bildirən sözdür ki, çoxlu deməkdir və özündən sonra həm cəm isim qəbul edir, həm də ki sayılabilməyən tək isim. 30-cu sual. Çözü korrekt variant, düzgün variantı seçirik. Jane has . time now than she had before. Baxaraq ki, nöqtələrdən sonra gələn sözümüz nədir? Time. Zaman, vaxt deməkdir və sayılabilməyən isimdir. Sayılabilməyən isim olduğu üçün B variantı və D variantını çıxırıq. Çünki few və few-dən sonra həmişə cəm də olan isim gəlir. Və burada bir balaca məqam var ki, hansı ki zənbəq məqamıdır, zənbəq bağlayıcısıdır. Zənbəq bağlayıcısı sifətin müqayisə dərəcəsində istifadə olunur və müqayisə dərəcəsində də istifadə olanda mütləqiyyə i-a şəkilçisi və ya sifətin önünə more qoyuruq. Baxaraq ki, burada little the much adi dərəcədədir. Adi dərəcədə olduğu üçün biz A və E variantlarını çıxırıq, bir də C variantı qalır. Çünki less little-ın müqayisə dərəcəsidir. 31-ci sual. Çözə correct variant, düzgün variantı seçəri. There was dots time left and the hurried up. Yenə də time sözüdür. Time sözü sayla bilməyən isimdir. Sayla bilməyən ismi olduğu üçün Many a few və few işlənməyəcək, çünki many a few özündən sonra cəm isim tələb edir və a variantı allot işlənməyəcək, çünki allot özündən sonra isim tələb etmir. Bir dərəcə qaldı D variantı. Once again, let's hurry up. Gelin tələsin. We haven't got enough time. Deməli, yenə də time sözü zaman, vaxt deməkdir, sayla bilməyən isimdir. Ona görə də many və few işləna bilməz, çünki me ni few-dan sonra cəm isim gəlir. A lot işləna bilməz, özündən sonra isim tələb etmir. Qaldı much for a little. Burada hər ikisi gedə bilər, amma özündən qabaqki cümlənin mənasına baxırıq. Let's hurry up. Gəlin tələsəyin. Tələsəyin deyirsə, we haven't got much time. Bizim çox vaxtımız yoxdur. Düzdürmü? Deməli, doğru cavab A variantı. 30-cı sual. Çünki correct variant, düzgün variantı seçirik. The aren't nöqtələr. People at the bus stop. Baxırıq ki, nöqtələrdən sonra gələn sözümüz people-dur, yəni insanlar və cəmaət deməkdir. Və burada təbii ki, B və E variantını dərhal elərik, çünki much və a little-dan sonra hər zaman sayla bilməyən təqsim gəlir. C variantını da silərik, çünki alot özündən sonra isim tələb etmir. Qalda geriyə A və D variantı, yəni some və many. Some hər zaman təsdiq cümlədə işlənir. Sual və inkar cümlədə isə any-yə çevrilir. Yəni buradakı there aren't some işlənə bilməz. Are any people olsaydı doğru olacaqdı cavabımız. Ona görə də düzgün cavabımız D variantı. There aren't many people at the bus stop. Avtobus dayanacağında çoxlu insanlar yoxdur. 34-cü sual. Choose a correct variant. Üçün variantı seçirik. There is nöqtələrimizdə ik. Mistake sözü özü səf deməkdir və tək də işlənib, tək də işlənibsə təbii ki, few, many, a few işlənə bilməz. Və həmçinin a lot of da işlənə bilməz. Çünki mistake sözü özü sayıla bilən isimdir. Sayıla bilən və tək də işlənib. Few, many, a few-dan sonra həmişə şey cəm isim gəlir və a lot of özündən sonra ya Cəm isim tələb edir. Yadaki sayıla bilməyən isim. Sayıla bilməyən isim tələb edir. Ona görə də a lot of mistake yox, a lot of mistakes olsaydı düz olacaqdı. C variantı da səhvdir. There is no mistake in your report. Doğru cavabımız E variantıdır. Bəs desəyiz ki, müəllimə bu sayla bilən isimdirsə niyə görə bunun artiklı yoxdur? No-ya görə yoxdur, əziz şagirdlər. Çünki no-dan sonra artikl tələb etmir. 35-ci sual yenə də düzgün variantı seçirik. Is there ya. Nöqtələr. Vote in the pool. Baxır ki, nöqtələrdən sonra gələn sözümüz vote idi. Vote su deməkdir, sayılabilməyən isimdir. Sayılabilməyən isim olduğu üçün few few if few many gitti çünkü bunlardan sonra hemşe cemi isim gelir. Bir tane geriye maç varyantı kaldı. 36. soru yine düzgün varyanta seçelim. There was nokteler fönçe in the flat. Noktelerden sonra gelen sözümüz fönçe mebel demekti ve sayılabilmeyen isimdi. Sayılabilmeyen isim olduğu için de many few ve few yani only few gitti. Çünki mania only a few a few-dan sonra həmişə cəm sim gəlir. Qalda geriyə B və D variantı. D variantı da səhvdir. Lottan sonra isim gəlmir. Lott of olsaydı amma düz ola bilərdi. Deməli, doğru cavab B variantıdır. 37-ci sual. Choose a correct variant, düzgün variantı seçirik. There are not. Nöqtələr. Peach trees in my uncle's orchard. Baxırıq ki, nöqtələrdən sonra gələn sözümüz peach trees, yəni şaftalı ağacları. Ağaclar sözü cəmdə olduğu üçün burada match işlədə bilmərik, çünki match özündən sonra sayla bilməyən isim tələb edir. Elotta işlədə bilmərik, çünki elot özündən sonra isim tələb etmir. Qalda geriyə sam mini və no. Burada 2 dənə məqam var. Biri bayaq dediyimiz kimi sam məqamıdır ki, sam inkar cümlədə işlənmir. İnkar cümlədə eniyə çevrilir. Ona görə də B variantı səhvdir. Bir də C variantı səhvdir. 2-ci məqamda budur ki, ingilis dilində bir cümlədə 2 inkar işlənməz. Yuxarıdakı cümləmizdə də bizim not var və aşağıda da C variantında da not və no. Ya Yə, yana yəni işlənməz. Bir cümlədə ingilis dilində 2 inkar işlənməz. Doğru cavab ona görə də E variantıdır. There are not many peach trees in my uncle's orchard. Mənim əmim gilindərim bağlarında, meyvə bağlarında çoxlu şaftalı ağacları yoxdur. 38-ci sual. Did you pay. nöqtələr money for your watch? Baxırıq ki, burada nöqtələrdən sonra gələn sözümüz money sözüdür. Money sözü pul deməkdir, sayla bilməyən isimdir. Təkdədir, həmçinin də. Baxırıq burada A variantı, B variantı, D variantı və C variantı çıxırıq, çünki few və many-lərdən sonra hər zaman cəm isim gəlir. Doğru cavab isə E variantıdır. Much money, çox pul. 39-cu sual. This is nöktdələr important information. Baxırıq ki, information sözümüz məlumat deməkdir, sayla bilməyən isimdir. Sayla bilmirsə, deməli biz buna article qoya bilmərik, çünki 'an' e article özü elə bir deməkdir. Biz bunu da miqdar səhvi də qoya bilmərik, çünki cəm lənə bilmədiyi üçün qarşısına miqdar sayı tələb etmir. Və baxırıq ki, A variantında few var. Few özündən sonra cəm isim tələb edir. C variantında da "a" var. Bu da özündən sonra cəm isim tələb edir. B variantı yenə yanlışdır çünki "an" artiklı var. Məlumat sözü sayılmadığı üçün artikl da qəbul etmir. Baxırıq D variantında. Burada da artikl var. Ona görə yenə də D variantı da yanlışdır. Doğru cavabımız "not". This is not important information. Bu vacib bir məlumat deyil. 40-cı sual. Choose correct variant düzgün variantı seçirik. I want it some more soup. Bizim burdakı ismimiz supdur. And mother gave me nöqtələr. Söhbət supdan gedirsə, sup sayıla bilməyən isimdir, ona görə də many, few, a few səhvdir. Çünki many, few, a few-dan sonra hər zaman cəm isim gəlir. C variantı nə üçün səhvdir? Bəli, çünki artiklimiz yoxdur deyəsəfdir. Sadəcə only a little, only a few olarsa düz olur. Doğru cavab B variantı, a little. 41-ci sual, yenə də düzgün variantı seçirik. Martha hasn't bought . oranges today. Portağallar sözü cəmdədir. Cəmdə olduğu üçün də ən artiklı işlədə bilmərik, çünki an nədir? Bir deməkdir. Ellot işlədə bilmərik, çünki ellotdan sonra isim tələb etmir. Much işlədə bilmərik, çünki muchdan sonra cəm isim gəlmir. Any işlədə bilərik, nə üçün? Çünki bir cümədə 2 inkar ola bilməz. Mother hasn't inkardı və burada da no varsa 2 inkar olmur. Doğru cavabımız D variantı. Mother hasn't bought any oranges today. Ana bu gün heç bir portağal almayıb. 42-ci su. İzəyə nöqtələr. Milk in a bottle, baxır iki nöqtələrdən sonra gələn sözümüz. Milk də milk süd deməkdir və süd maye halında olduğu üçün sayıla bilməyən isimdir. Sayıla bilməyən isimlər də few, if you many ilə işlənə bilməz, çünki bunlardan sonra həmişə cəm isim gəlməlidir və bayaqda dediyimiz kimi sayıla bilməyən isim həmçinin a və an artikulu ilə də işlənə bilməz, çünki a və an 1 deməkdir və saya bilmiriksə 1 də deyə bilmirik. Doğru cavab A variantı matchdə. Izey match milk is a bottle. Bu qədər deyir çox süd qalıb. 42-ci sual. Həminin nöqtələr. Page should I translate idi. Nöqtələrdən sonra gələn sözümüz page, səhifələr cəm dədir. Bu testdə bəzi məqamlara yenə diqqət edəcək. Nə də o məqamlar. Sözümüz cəmdə olduğuna görə D variantı ola bilməz. Çünki ən azə, yəni ən ilə başlayırsa, artiklıdır, təkdədir. Özündən sonra da tək isim tələb eləyir. Yəni page sözü cəmdə olduğuna görə ən ilə işlənməz. B və E variantları da yanlışdır. Nə üçün? 2 dənə cəm şəkilçisi ard-arda sözdə gələ bilməz. Azers pages və yəni azers pages deyə bilirik. 2 cəm şəkilçisi ard-arda işlənmə işləndiyi üçün Baxırıq A və C variantı qaldı. A variantı da yanlışdır çünki L-dan sonra S düzü daha deməkdi, amma L-dan sonra, eee, ümumiyyətlə isim gəlmir. Ona görə də bu da yanlışdır. Doğru cavabımız C variantıdır. How many more pages should I translate? Daha nə qədər e, səhifəm mən deyir tərcümə eləyim gərək? 44-cü sual və nihayet bu gün üçün sonuncu sualımız. Choose the correct variant, düzgün variantı seçirik. Many proposals were presented, but . were accepted. Burada baxırıq ki, bizim birinci sözümüzdə many proposals var. Yəni cümlədə işlənən bir ismimiz var. Və həmçinin də bizim xəbərimiz də cümlədədir. Nöqtələrdən sonra gələn xəbərimizdir cəmdədir. Deməli biz bura cəmə aid bir şey seçməliyik. Yəni little, a little, much səhvdir. Çünki little, a little muchdan sonra heç vaxt cəm xəbər gələ bilməz. Və e variantı da səhvdir, çünki only few ifadəsi yoxdur, only a few ifadəsi var. Doğru cavabımız d variantı, yəni few were accepted. Bu günlük burdaya yekunlaşdırıram. Bizə dəstək olmaq üçün kanala abunə olmağı, videonu bəyəni, paylaşmağı unutmayın. Sağ olun, növbəti videolarda görüşənədək.